Azərbaycanlı uşaqlar şu anda ordumuza bir jest ediblər. İndi biz göstərəcəyik. Ordumuzun yaramasının 100 ili münasibətilə Azərbaycanlı uşaqlar bir təbrik video çarxı hazırlayıblar. Vətənpərvərlik ruhunda hazırlayıblar. Deməli, 3 uşaq var burada. Turxan, Nərgiz, Cəmal Müseybovlar. Əskirləri təbrik edirlər. İnşallah Azərbaycan ordusu. Bizi qoruyar, canlənə. Bizlərin xoşbəxt gələcəyi üçün fəda edər. Azərbaycan əskəri. Allah saxlasın, Azərbaycan ordusunda, Azərbaycan əskəri deməsə uşaqların sülh şəraitində rahat böyüməsi üçün bugün sən yerdədir, bugün düşmənlə üzbə-üzdə hər zaman. Və onu da deyim ki, bu uşaqlar da bizim çox dəyərli dostumuz var. İndi Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin rəhbəri ki, əvvəl də bizim həmkarımız idi. Onun övladıdır. Uğurlar. Turaladı buradan salamlar.